Azərbaycan-Portuqaliya görüşü başladı. Yeniden cərmə meydançası sende Vernə zərbə imkan vermək düzgün olmazdı ve bu epizodda rəqib futbolçunun zərbəsi ümumiyyətlə yaxşı alınmadı ve həmin epizodda müdafiəçilərimiz həqiqətən ötürmədi. Daha bir dəfə zərbə indirilir ve top qapıdadır. Çox təəssüf müdafiədə ani diqqətsizlik, boşluq ve dəqiq zərbə Portuqaliya futbolçularından. Bruno Fernandes'in həmişə etdiyi məqam, həmişə belə deyək, Bruno'nun bu cür Lipozovic ötürmə sol tərəfə, Elvin Bədəlov ötürmə cəmin olacaqsa zərbə alınmadı. Çox yaxşı üçün qurmuşdu futbolçularımız, bəxtimiz gətirmir. Elizadə, Bruno Fernandes cərmə meydançasına və ikinci golu buraxırıq. Yenə Bruno Fernandes, yenə cərmə meydançasını ötürmə, yenə müdafiədə boşluq və Portuqallar ikinci golu vururlar. Zərbə edirə bilərlər indi onlar və bəxtimiz gətirir, bəxtimiz gətirir. Qaranın o qeyri-dəyə götürməsi üçüncü qola qapçımız, qapçımız Şahruddin. Nələr edir Şahruddin? Hara çıxıb? Klirnamik baxır cərmə meydançasına, ötürmə, zərbə lazım idi, o zərbə gəlmir. O zərbə gəlmədi, üçün davam edəcək. Emin Mahmudov, Mahmudov təmkin, sola baxma lazımdır, baxdı, gec oldu. İlk hissədə Portuqaliya millisi 2-0 hesabı ilə öndədir. 26-cı dəqiqə Bernardo Silva, 31-ci dəqiqədə Andre Silva. Qara Qarayevin əvəzində anadır Bernardo Silva. Silvanın ötürməsi, höccəti keçir top və bəxtimiz gətirir. Bəxtimiz gətirir. Diogo Jota. Diogo Jota. Bruno Fernandes. Fernandes zərbə indirir və Aloyer Şahruddin istiqamətini dəyişmişdi. Həmin zərbədən sonra top və Mahir Emrel indi. Topa yelənir. Çıxarmaq lazımdır. Çıxardır. Bernardo Silva zərbə indirə bilər. Bernardo zərbə indirir. Şahruddin Məhəmmədəliyev bu zərbəni dəf etdi. Ötürmə sol tərəfə. Qüvvətli zərbə Şahruddin. Təkrar zərbə. Şahruddin. Bravo Şahruddin. Bravo Şahruddin. Mükəmməl oyun Şahruddin. Yaxalanırıq və indi Portuqaliya futbolçuların hücum cəhdi ötürmə qapı qarşısında zərbə və üçüncü top qapımızdadır. Üçüncü top qapımızdan keçir. Diogo Jota. Hem topu saxlayır, baxır ətrafına. Zərbə indirmək olar, ancaq top qapıdan aralı keçir. Emin Mahmudov milli komandamızın heyətində ardıcıl 3 oyunda, bir seçmə mərhələdə ardıcıl 3 oyunda gol vuran hələ ki yeganə futbolçudur. Bu 4-cü oyunudur. Və Marco Guida yekunlaşdırır görüşü. Marco Guida yekunlaşdırır. Maçı yenə meydana